Onun həyat kitabı qara səhifələrlə doludur. Amma buna baxmayaraq, ağ səhifələri ilə hər kəsin sevgisini qazanmağı bacarıb. Biri var, yüzə yaxın müxtəlif obrazlar yaradan Məsumə Babayeva. Məsumə Mustafa qızı Babayeva 23 sentyabr 1951-ci ildə anadan olub. Azərbaycan Dövlət İncəsənət İnstitutunun Dram və Kino Aktyorluğu Fakültəsində təhsil alıb. Tələbə ikən Azərbaycan Dövlət Akademik Milli Dram Teatrında bəzi tamaşalarda uşaq rollarında çıxış eləyib. Hələ tələbə olmasına baxmayaraq, orada Leyla Bədribəyli, Həsən Ağa Salayev, Hökümə Qurbanova, Hamlet Qurbanov kimi sənətkarlarla tərəf müqabili olub. 1972-ci ildə institutu bitirdikdən sonra təyinatla Gənc Tamaşaçılar Teatrına göndərilib. Teatrda çalışdığı illər ərzində 100-ə yaxın müxtəlif obrazlar yaradıb. Salam. Nə olub sənə? Nə olub sənə? Aktrisa Azərbaycan televiziyasında Ürək Rahatlıq Sevmir və Deyin Həyat Hardadır kimi televiziya tamaşalarında modelyer və həyat rollarına çəkilib. Eyni zamanda o, Qovğalı Kəndinin Gecələri, Günaydın Mələyim, Qocalar, Xəyallar Gündəliyi, İstanbul Reisi, Bir Ovuç Torpaq, İki Ömür filmlərində də rol alıb. Teatrda işlədiyi dövrlərdə rəhmətli aktrisa Xuraman Hacıyeva ilə yaxın dost olublar. Onlar teatra eyni vaxtda gəliblər. Onların arasını nə qədər vurmağa çalışsalar da, hər iki aktrisa dostluqlarını qoruyub saxlamağı bacarıb. Aktrisanın ailə həyatından Ülviyə adlı qızı, Pərvin adlı oğlu dünyaya gəlib. Yoldaşını erkən itirən Məsumə xanım bütün ümidlərini övladlarına bağlayıb. Onların yaxşı oxuması, təhsil alması üçün əlindən gələni edib. Aktrisanın qızı ailə həyatı qurandan sonra bir qızı da olub. Ancaq tali ilə gətirib ki, aktrisa həm oğlu Pərvini, həm də nəvəsini itirib. Belə ki, 2009-cu ildə onun 25 yaşlı oğlu Pərvin Abbasov özünü yaşadığı evin çilçırağından asaraq intihar edib. Aktrisanın sözlərinə görə, oğlu ruhi xəstə olub, şizofreniyadan əziyyət çəkib. Onu həmişə qoruyurdum, amma saxlaya bilmədim. Kaş ki, mən onu tək qoymazdım, kaş inanmazdım ki, işə gedir. Həmişə deyirdi ki, 25 yaşında öləcəm. Mən ona inanmırdım ki, belə bir şey olsun. 25 yaşında belə bir hadisə baş verdi. Oğlumun özünü asmasını, yoldaşımın ölməyini əvvəlcədən bilmədim. Bəli, çox çətin günlər keçirdim. Elə anda dostların, yoldaşların bir kəlmə sözləri mənə mənəvi qida idi. Düzdür, elə insanlar oldu ki, mənim yıxılmağımı istədilər. O çətin günlərdən mən tək başına özüm çıxmışam. Elə gün olub ki, özümü öldürmək də istəmişəm. Amma kimsə gəlib bir anda qarşımda dayanıb. Sonra iki dəfə onun ruhunu gördüm. Bir dəfə isə evdə oturub televizora baxanda onun qəbri fırlana-fırlana otaqdan gəlib keçdi. Bir müddət sonra isə aktrisanın qızı və nəvəsi yolu keçərkən onları maşın vurur. Aktrisanın nəvəsi 7 gündən sonra dünyasını dəyişir, qızı isə sağ qalır. Qəribədir ki, Məsumə xanımın nəvəsi şəkil çəkərkən yolu keçən ana və bala rəsmi çəkir. Nənəsinə isə deyir, nəvəm dedi ki, nənə, maşın gəlir, ana və mən keçirik, maşın bizi vurur. Dedim, ver, mən çəkim. Aldı əlimdən, özü xətt elədi, dedi ki, bu bizik. Yuxuda da gördüm ki, başqasını maşın vurur. Oğlum həmişə deyirdi ki, mən rəhmətə getsəm, qız da rəhmətə gedəcək. Onlar dayı bala bir-birinə bağlı idilər. Yez nə? Salam nə vermişsən? Sən hansı salamdan danışsan, hə? Hansı salamdan danışsan? Sən yadbaz küçük bacınca gəldin, bacın ballana dəydin, yadbaz küçük. Nəriyə danışdırsan? Başa düşdüm də, gir Səhliyalı marketinə. Saskalardan hansından yiyirsən? Mangal üstü. Ağzının dadını bilirsən. Hadi o rəhmərən gördü o uşaq üçün saskalar təyər çıxıb, bacın uşaqlar üçün, yiyisinlər səhzə dəstək edəndə. Ondan yox, böyünlə, əl bəstirmə, əl bəstirmə. Dayı sənə, sən dayı.
Doğa. Doğalar. Doğa var. Yağı yağısız oyu yağdı bak o. Ağacını aldılar gönderdiler. Ha, yağ idi o ondan beri sen ondan. Lan gel alın. Kalpasaların hansından yiyorsun? Hamsundan, ne hamsundan? Ha? Hamsundan olmaz da bir 3-4 tanesi. Salami, hlebnaya, bu sinyuga. Sinyuga'dan 300 gram kes. Aa, sen daysan ya, kardeş sen. Elbestirme. Hamsun be ben, hamsun. Et alın. Yok, et çok lazımdır, et özüm diyeceğim. Çekilmiş etten verin 2 kilo. Bir 3 kilo can eti verin. 4 kiloya yakın sümüklü et verin. Bir 5 kilo da sümüş et verin. Ne sabah da et yemişsiniz? Ne sen dahi seni el vestirme. Bacın için alsan. Mən için almışsan ki. Bacın için, bacın balları için. Yeter bu bacın için alırsın ne boydadır. Pendir dedim var axı. Pendir var ya bu sulugundan yoktu. Ne? Onları istiyorum. Bir tane de nehre yağı, nehre yağı. Bazarlığı apar. Başıma dedene sabahda zadda geleceğim. Haftada bir defa sen böyle bir bazarlık elə gelmeme ihtiyac yoktur. Aktrisanın kızının birinci ailesi dağılıb. O sonradan 2014-cü ildə ikinci defa ailə qurub. Bu evlilikdən onun daha bir kız evladı dünyaya gəlib. Baxın. Bu mənim keçən kvartalda təklif etdiyim yeni ayaqqabı modası. Məktəbə qədər uşaqlar üçün nəzərdə tutulub. Ağ və qırmızı rəngli, dəridən kombinə edilib. Altı təbii göndən olmalıdır. Çəkmənin burnu və üstü, nisbətən qalın, qırmızı dəridən. Yanları isə, ayağın rahatlığı üçün yumuşaq, ağ meşindən tikilməlidir. Lap yaxşı. Aktrisa teatrda işlədiyi müddətdə onun paxıllığını çəkənlər, ona qarşı pislik edənlər də çox olub. O bu barədə müsahibələrinin birində deyir. Teatrda vaxtilə o qədər çəkişmələr olub ki, gəl görəsən, teatra yeni gəlmişdim. Elə bilirdilər ki, ağır rolları oynaya bilmərəm. Görəndə ki, işimin öhdəsindən asanlıqla gəlirəm, bu zaman paxıllıqlar başladı. Elə olub ki, rolu mənə veriblər, səhniyə çıxmağıma dəqiqələr qalmış, məni digər aktrisa itəliyib yerimdə durub. Mən də səssiz-səmirsiz gəlib otağımda ağlamışam. Vaxtı ilə bizi belə sıxışdırıblar. O aktrisa artıq həyatda yoxdur, rəhmətə gedib. Sonralar həmin aktrisa ilə münasibətim olduğu kimi qalırdı. Amma mən o insanla ehtiyatlı davranırdım. Çünki bilirdim ki, o hər an mənə pislik edə bilər. Yuxun gəlmir. Xəstə zad deyiləm ki, yuxum gəlməsin. İş görürəm, qutarıb gedib yatarım. Sən bunu işləyirsən. Nə gülürsən, hə? Bağışla. Mən bilməzdim ki, sən yarpaqları belə əzizlərsən. Bu adı yarpaq deyil. Bu qədim və nadir bitkidir. Başa düşdün? Yoxsa mən başım xarabdır ki, ya, gecə yarı gəlib bunları suluyum. Yoxsa elə düşünürsən ki, gül çiçəyi sevən adama oxşamıram. Bax, bunlara bir şey olsa, bir fəlakət qopacaq. Bu qədər. Məsuma Babayeva həyatında çətin sınaqlar çox olub. Hətta o çətinliklərə sinə gəlmək üçün ən çox sevdiyi maşınını belə satıb. O bu barədə müsahibələrinin birində deyir, bəli, satılmalı nə var idisə satmışdım. Ən çox sevdiyim maşınımı da. O vaxt Flora Kərimova, Əminə Yusif qızı və mən Azərbaycanda maşın sürən yeganə sənətçi xanımlar idik. Həyat yoldaşım maşın sürməyi özü mənə öyrətmişdi. Hər bir insanın həyatında qara xətt olur. Amma sevinirdim ki, bu çətinlikdən övladlarımı çıxardım. Çətinliyə dözmək lazımdır. Mən o günləri yaşamışam. Həyat enişli yoxuşludur. Həyatın kədəri də, gülüşü də gözəldir. Mənim alın yazım əzəldən belə yazılıb. Allaha üsyan etmirəm. Yaşayırıq, pis, yaxşı. Allah o acıları mənə bir də yaşatmasın. Ömrünün 50 ilini Gənc Tamaşaçılar Teatrına həsr edən, fəxri mədəniyyət işçisi döş nişanı, sənətkar və tərəqqi medalları ilə təltif edilən aktrisa 2018-ci ildə yaşı ilə əlaqədar olaraq işdən uzaqlaşdırılıb. Bu barədə o müsahibələrinin birində hönkür-hönkür ağlayaraq deyir, məni o dərəcəyə çatdırdılar ki, məcbur olmuşam o ərizəni yazmağa. Hüquqşünas da başımın üstündə dayanıb deyir, yazmalısınız. Yazmasaz, filan statiya ilə sizi işdən çıxardarıq.
Necə yəni məni o işdən çıxardarsınız? Mənim o teatrda ömrüm gedib. Mən tək deyiləm ki, mənimlə bərabər 9 nəfəri teatrdan uzaqlaşdırıblar. Aktrisiya uzun ömür, can sağlığı arzulayırıq.